Daha bir tamaşa başa çatır. Həmişəki alqışlar. Sevinç, bəzən kədər, bəzən coşku. 150 ildir Azərbaycanda teatr var. Təmin və şərəfli bir yol keçərək bugünümüzə gəlib çatıb. Bu müddətdə teatr səhnəsi bir neçə aktyor və rejissor nəsli görüb. Hər nəsil də öz tamaşaçısını tapıb. 150 ildir belədir, bundan sonra da belə olacaq. Həmişə deyirlər, teatr bir məbəddir. Nəyə görə məbəddir? Ona görə ki, teatr elə bir yerdir ki, həyatda görməyib görmək istədiyimiz nə varsa, hamısı teatrda baş verir. Ölkəmizdə fəaliyyət göstərən teatrlar Azərbaycanda teatr sənətinin yaranmasının 150 illiyinə xüsusi hazırlaşıblar. Gəncə Dövlət Dram Teatrı yubileyi Mirzə Fətəli Axundovun Müsyə Jordan və Dərviş Məstəli Şah komediyası ilə qeyd edir. Bu da təsadüfü deyil. Çünki Azərbaycan teatrının əsası məhz Axundov yaradıcılığı ilə qoyulub. Bütün bu sənətdə çalışan fədailəri təbrik edirəm. Deyirəm ki, alqışımız bol olsun, uğurlarımız bol olsun. Bax, belə həmişə sevinək. Gəncədə teatr ənənəsi 19-cu əsrin sonlarından başlasa da, onun rəsmi fəaliyyəti 1921-ci ildən hesablanır. Görkəmli teatr xadimləri Ələsgər Ələkbərov, Adil İskəndərov, Ağasadıq Gərarbəyli, Mehdi Məmmədov, Kazım Ziya, Fatma Qədiri kimi böyük aktyor və rejissorların sənət yolu məhz bu teatrdan keçib. Ölkəmizin incə sənətinin, mədəniyyətinin inkişafında müstəsna rolu olan Gəncə Dövlət Dram Teatrı üçün bina isə ölkə prezidentinin sərəncamına uyğun olaraq inşa edilərək 2022-ci ildə istifadəyə verildi. Qafqazın ən böyük mədəniyyət ocağı olan bu binada bugün tamaşaların keçirilməsi üçün bütün lazımı şərait yaradılmışdır. Gəncə Dövlət Dram Teatrının yeni binasında 478 yerlik böyük, 120 yerlik kiçik tamaşa zalları, eləcə də xoreografiya zalı, qrim otaqları var. Bu binada həm də Gəncə Teatr Muzeyi və Zəngin Kitabxana fəaliyyət göstərir. 13 ay müddətində biz Cavad xan tamaşasını təhvil vermişik, John Patrick'in Qəribə Mississevich tamaşasını təhvil vermişik, Kral Ölür Ejen Yanaskan absurd bir əsərini təhvil vermişik. Ondan əlavə bizim teatrın baş rejissoru Elşad müəllim ana tamaşasını hazırlayıb Hüseyin Cavid'dən mükafata layiq görülüb. Gəncə də daxil olmaqla bugün ölkəmizdə 30-a yaxın dövlət teatrı fəaliyyət göstərir. Onların əksəriyyətinin, məsələn, rus dram, gənc tamaşaçılar, akademik milli dram, akademik musiqili, eləcə də Mingəçevir, Şuşa, İravan, Ağdam və Füzuli dövlət dram teatrlarının binaları yüksək səviyyədə yenidən qurulub. Bu isə teatrların inkişafı üçün yeni imkanlar açıb. Xaliq Qurbanlı, Fuad Quliyev, Əntiqə Fərəcova, Mədəniyyət Xəbərləri.